Senin kızını tapmışam. Sapsalamattı. Gel bir dene, bir gel bura. Gel bura. Deyen dene bir. Deyen dene. Az bir deyen dene. Gözde göre yüreğim. O şekil başka şekildir. Bu şekil, bu şekili sen mənə verdiğin şekildir. Neçə il bundan qabaqçı şekildir? 23 il bundan qabaqçı şekildir. İndi gəl, indiyə baxaq görə. İndi nə göstərəcəyik orada? Baxaq hələ. Bir sənin nazarın var. Dayan da, bir gözlə de, el eləmə. Ay Allah, qurban olum, eləmə. Sən Həzrət Abbas belə eləmə. Ay Allah. Göstərin bir dənə şəkili. Danışacaqlar mənim. Abi, bax, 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 bu da sənin qızın. Bu da yuxardakı sənin qızındır, 23 ildən sonra. Görməmişəm. 23 ildən sonra sənin qızın. Bilmirəm, rəngi dəyəcək. O nəvəngdir, o da qızındır. Danışacaq. Bax, bax, gəl bura yaxından, deyə ha. Bax, bax, o yuxardakı nəvəng qızındır. Nə görür? Yox, bu şəkildir. Danışmayacağım. Ay balam, bir gözde de, səbrin olsun. Bax, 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 bu sənin nəvəngdir, o şəkildəki nəvəng. Bax, bu aşağıdakı şəkildəki nəvəngdir. Bu indiki şəkildir. Ha. Ha, 23 ildən sonra indi göndərib mənə, nəvən göndərib mənə. Buyur başınıza Rızar, sənə. Daha səndən ayrı qalan bir midən vaxt ağrıdır. O da qızındır bu, deyə ha, qızın. Aha, danışın. Şəkil deyə bu, şəkil nətər danışsın, başına dönüm səni. Danışasın indi. Sənə qızı kəsin mən. Bak bu nəvəngdir, gör nə qəşək nəvəng var. Kukla deyə kukla. Can başınıza dönüm. Haçan vətənə gələcəksiniz, haçan. Haçan vətənə gələcəksiniz. Bu da nəvəngdir, bax əskər. Buyu başınıza dönüm, əskərdir, balası. Başına dönürəm. Məhbubə hansıdır? Məhbubə nəvəngdir, yoxsa qızındır? O qızının oğludur, o da nəvəngdir, oğlandır. İki dənə oğlu. Hə, babu hərbiçidir. Nədir bilmirəm valla. Sizə qurban olum, saldat canınıza. Mən bu birisi nəvələrimin yanına gedirdim. Hürşkildeydim mənim böyük oğlumun, qazi oğlumun. Yanına gedirdim. Valla sizin yanınıza gedə bilmədim mən. Gedə bilmirəm. Oğlun qazidir. Qazidir. Qazidir, Mervan xanım. Nəvəm də qazidir. Bir dənə böyük ağlım balası. Telefonda problem var, danışa bilmir o. Zavodda işləyir, ərindən ayrılıb, balaları böyüyüb, özü işləyir, zəhmət çəkir, başqa bir kəndə köçübdür. Kəndin adı nədir? Təranə, zəhmət olmasa mənə söyləyin. Təranə. Gəl bura eləş. Yalqım kəndinə köçübdür. İndi Allah haqqı telefon... Allah haqqı telefonu məşğuldur. Bax, bayaqdan yığırıq. Mən neçə saatdir. Dünəndən biz ona yığırıq. Şəkilləri özü atıb bizə. Poçta yada dinə. Poçtuqdur, elə başına dönəm. Türkmenistanın poçtanı yadına dinə. Mən qoy danışdım dənə. Yox, elə öz telefonunu almışıq. Verəcəm nömrəsini sənə. Telefonunu almışam, elə nömrəsini verəcəm sənə. Ay, balam, bu qız niyə götürmür telefon? Siz Türkmenistanla ömür boyu bizim belə texniki problemlər olur. Siz təsəvvür eləməzsiniz ki, biz iki gündür ki, o qızla əlaqə saxlamaq istəyirik də. Alo. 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 Ha. 23 ildən sonra bilir ki, buradasan. Alo.